Mərkəzi Seçki Komissiyasının təşkilatçılığı ilə bələdiyyə seçkilərində müraciətlərin araşdırılmasına həsr olunmuş seminar keçirilib. Məqsəd vətəndaşların seçki hüquqlarını pozan hərəkətlərdən şikayətlərin araşdırılması üçün dairə seçki komissiyaları nəzdində fəaliyyət göstərən ekspert qrupu üzvlərinin maarifləndirilməsi, fəaliyyətlərinin daha da təkmilləşdirilməsidir. Mərkəzi Seçki Komissiyası sədrinin müavini Rövzət Qasımov bildirib ki, 2 həftədən çoxdur bələdiyyə seçkilərinə hazırlığa start verilib. MSK tədbirlər planına uyğun olaraq bir sıra layihələri gerçəkləşdirib. Layihə çərçivəsində Gəncə, Şəki və Masallıda tədbirlər keçirilib. Bakıdakı seminar layihənin son tədbiridir. MSK rəsmisi əlavə edib ki, bu günlərdə dairə seçki komissiyalarına namizədlərin sənədlərinin geri qaytarılması prosesi başlanılıb. Bu vaxta qədər namizədlərin dairə seçki komissiyalarına müraciəti fəallıqla müşahidə olunur. Belə ki, artıq 15226 bizim pasiv seçki hüququna malik vətəndaşımız dairə seçki komissiyalarına müraciət edibdir və onlar öz sənədlərini götürərək imzalar topluyurlar və bu hal-hazırda da davam edir. Və onu da qeyd etmək istərdim ki, siyasi partiyalarda bu seçkilərdə fəallıq nümayiş elətdirirlər və ümumilikdə Mərkəzi Seçki Komissiyasında 10 siyasi partiya olaraq öz namizədliyini irəli sürmək istəyən üzvlərinin qatılması üçün müraciət edibdir. Amma bundan başqa müstəqil olaraq partiya təmsilçiləri də bu seçkilərdə fəallıq nümayiş elətdirirlər və onu qeyd etmək istərdim ki, artıq bu günə olan məlumata əsasən 33 siyasi partiya mənsubiyyətini qeyd edən bizim vətəndaşlarımız, bizim seçicilərimiz, pasiv seçki hüququna malik olan vətəndaşlarımız seçkilərdə öz gücünü sınamaq niyyətindədir və bununla bağlı sənədlərini dairə seçki komissiyalarına təqdim ediblər.